Salam uşaqlar, bu gün rus dili 6-cı sinif üçündür və kanalıma dəstək olmaq istəyirsinizsə, abunə olun, paylaşın və like atmağı unutmayın. Bu gün 4-cü deməli bizim dərsimizdir uşaqlar, "Этот удивительный мир, bu gözəl dünya." Oxuyaq, böyük bir mətnimiz var. Gəlin oxuyaq və tərcümə edək. Ondan sonra suallarımız var burada, ona da cavab verərik. Gəlin mən oxuyum, ondan sonra da tərcümə edim. "С самого раннего детства я люблю читать." Balaca vaxtımda mən oxumağı sevirəm. Любов к чтению мне привела моя бабушка, которая работает библиотекарем. Kitabxanada işləyən nənəm mənə oxumağı sevdirdi. Ana paznakomila menya s chudesnym mirom knig i imenno s ney ya v pervyy poshla v biblioteku. O meni gozel kitablar dünyasını tanıtdı və onunla mən ilk dəfə kitabxanaya getdim. Для того, чтобы не заблудиться в этом большом мире книг, я иногда прошу помощи у библиотекарей. Они помогают мне в выборе нужной книги. Обычно я беру дополнительную литературу по школьным предметам и художественную литературу. And yer ki kitabxanada belə deyək də fən üzrə kitablar alıram adətən deyir əlavə fən üzrə kitablar alıram və də bədii ədəbiyyat kitablarım. Библиотеке есть читальный зал, где можно почитать книгу, сделать заметки. Kitabxanada kitab oxuya və qeyd apara biləcəyiniz oxu zalı var. <laughs> Здесь особая атмосфера. Burda süsə abu hava var. <laughs> <laughs> Все говорят тихо, чтобы не мешать другим. Правда, Демели, на нархат этими ми учун гамасаки танжи. Я не я ваш, я ваш таншалар. Конечно же, в наше время можно не ходить в библиотеку, потому что любую книгу можно прочитать в электронном варианте. Терки табики бизин Ə istənilən kitabı elektron formada oxumaq olar, deyə kitabxanaya getmək ehtiyac qalmır. Но когда берёшь в руке книгу и перелистываешь её страницы, то получаешь особое удовольствие. А kitabı götürüb vərəkləyəndə süsi bir həzz alırsan. Такова никогда не ощутишь листая книгу в интернете. В интернете bir kitabə vərəqləyəndə bunu heç vaxt hiss edə bilmir. Ed ed edə bilmirsən. Biblioteka - это удивительный мир, куда мы идём с особым чувством. Kitabxanası xüsusi bir belədiyyədə hislərlə getdiyimiz gət heyratəmiz bir dünyadır. Bu şəkildə uşaqlar və indi ə, deməli bizim burada Белый директор. Суаларымыз бар. Икинчи на вопросы. Кто привел девочке любовь к чтению? Альбят такие Любовь к чтению мне привела моя бабушка, которая работает библиотекарем. Беренчи суалы. Демелим. Джавабыды. Почему библиотеки тихо? Не адерки. Белый Китабханада Сакитты. Китапханада. Чунчу орда. Альбят таки, ə sakitli olmalıdır və çünki başqalarına biz mane törə, törədə bilərik. Все вариативы, чтобы не мешать друг другу. Почему библиотека считается удивительным миром? Они я deyir ki, kitabxana belə bir heyratəmiz bir dünyadır. Niyə? Deyir, çünki orada başqa bir dünya düşürsən, düzdürmü? Yəni başqa bir aləm də ora. Ona görə də biz deyə bilərik ki, bu tamışda tam çox ə belə deyə də xüsusi atmosfera. Ə tam knib, çox çox maraqlı kitabçı, maraqlı bir abu havası var və orada çox maraqlı kitablar var deyə. Kitabxana - bu təəccüblü yer, kuda mə idiyəm xüsusi hisslə. Bu şəkildə, deməli, öz sözlərinizlə deyə bilərsiniz bu şəkildə. Aha, nitiketiketləri, richevoy etiket, şahlar burda belə bir sözlər var. Vozmite, пожалуйста, zəhmət olmasa götürün, alın, e, razreshite. Məsələn, icazə verin. Pozvolte mne. Burada da icazə verin mənasında, mənəsa da mənə maraqlanıb bilərəmmi, maraqlana bilərəmmi? Ya dumayu, şto men düşünürəm ki, mənə zərl. Məsələn, peşmanam deyə bilərsəniz də, ya da mən <coughs> çox pis oldum. Ya vam ne pomeshayu, <laughs> mesela deyersiniz ki mən isə məni tərüətmirəm ki deyə. Vy ne mogli by belə deyək də. Vy ne mogli by mne pomoshch, iz molakyu, mesela də belə bir şeydə istədirisəm cümlədə deyirsiniz ki siz mənə kömək edə bilərsinizmi ya srijli çox məsəl təəssüf ki deyə bilərsiniz ya ubijda ubijdna chto. Amma bunu aminəm. Bu şəkildə uşaqlar добрый день, не могли бы вы мне помочь? Здравствуйте, чем могу помочь? Мне нужна книга об истории Карабаха. Я сожалею, но в данный момент все книги у читателей. А когда мне подойти? Подойдите через неделю. Спасибо, я обязательно приду. Дирки, хервактинга siz mənə kömək edə bilərsən? Məsələn, nə köməyim? Nə kömək lazımdır? Deyir ki, mənə Qaraqabağ, deməli, haqqında bir kitab lazımdır. O da deyir ki, təəssüf ki, üzr istəyirəm, o kitab oxucudadır və bir həftədən sonra ancaq olacaq. O da deyir ki, sağ ol, bir həftədən sonra gəlib götürərəm bu şəkildə. Aha, keçəy növbəti bizim. 3-cü tapşırığımızda burada nə ilə məşğul idi? Deyir ki, выпишите слова мужского рода. Çütündə olan sözləri biz seçməliyik, uşaqlar. Gəlin baxaq. Kişi cinsinə aid olan biliriki, samitlə bitən sözlərdir. Və də axırı -an olan da sözlər də düşür, yəni istisna olaraq. Məsələn, burada библиотекарь, kitabxanaçı. Мир. Sonra выбор ta predmet zal variant after internetdə bu şəkildə siz deməli fiil cinsinə aid olan isimləri yaza bilərsiniz. Altda vocabulary sözə antonim. Uşaqlar, burada da sözlərin antonimləri biz seçməliyik. Gəlin baxaq. Vesela, yəni əks mənası olar. Vesela şən və squshnam тарақdıracağım. Rana tez, pozna, zharka, albetdiki kholodno, istil' soyuq, doshova, tak i doroga. Kuchuspa, shumna, səs külü və sakit, tiha. Choq az, mnogo, malo. Bu şəkildə. Yeddi də uşaqlar nə etməli? Burda da vyberite pravilny variant, uşaqlar. Burda əm yerlik əvəzlikləridir və düzgün şəkildə yazmalıyıq. Deməli, kişi cinsinə olanda uşaqlar мужской роda aid olarsa, isim əlbəttə ki, yerlik də ona baxır. Deməli, ismimiz kişi cinsində olarsa, əlbəttə ki, biz твой qonad. Твой sənin deməkdir. Yəni Azərbaycan dilində твой sənindir. Женский роdda aid olarsa ismimiz твоя, sənin. Средний роdda твоё, твоё. множественно числодa janda да твои olur, ushoqlar твои сaнин demali ваш derisa сизин derisa buda demali мужской родтa ваш олар женский родта ваша олар средний родта олар бурда твое дуса да ваше bunu qayda dəftərlərinizdə yaza bilərsiniz və yadınıza saxlaya bilərsiniz. Və Morozveni jemde aiddisə, sizin deyiriksə, biz deyirik ki, vaşi. Gəlin indi işləyək. Qaydanı bilirik və <coughs> düzgün variantı seçək. Eta drug, uşaqlar, baxırıq. Drug sözü kişi cinsinə aidd olduğunu. Sənin bu sənin dostun deyiriksə, biz tvoj istifadə etməliyik. Görsünüzmü? Eta tvoj drug. Düzdür, mə? Tvoj qalır. Эта книга, книга гаданджин, с ней сама пахır uşaqlar. Книга женский род olduğuna sənin kitabını demək istəyiriksə, biz tvoya istifadə etməliyik, düz oğlum? Эта твоя книга, bu şəkildə. Это произведение, bu əsər. Deməli, sənin demək istəyirsə, произведение y ilə bitirsə, əlbət ki, sredni rodə düşür, düzdürmü? Deməli, tvoyo, tvoyo de, это твоё произведение de, bu düzgün şəkildə yazmalıyıq. Это библиотека. Вы санын kitabxanağındı deyir isə, biblioteka qadın cinsinə aid olduğunu. Biz deyirik sizin. Deməli, vaşa. Это ваша библиотека. Çünki vaşa уже orta cinsə aiddim. Sonra это журналы. Bu jurnallardır deyə, jurnalı deyir isə biz cəm haldadı, düzdürmü? Cəm halda olduğuna sizin deyə vaşı deyə seçirik. Это ваши журналы. Bu sizin jurnallardır. Və это герой. Герой ещё единственное, olduğunu bu sənin sizin qəhrəmandır demək istəyirsinizsə, герой это ваш герой Берег. Bu şəkildə uşaqlar. 8-də nə ilə mələy? 8-də də biz ə, deməli, выпишите слова, в которых буквы е, ё, ю, я произносятся как два звука. Bilirsiniz ki, rus dilində bu 4 hərf uşaqlar 2 səs də verir. Düzdümə? Bir səsdə verir, iki səsdə verir. İndi bizə deyir ki, burada elə sözlər sözləri seçin ki, bu hərflə dörd hərfi, bu dörd sait iki səs verir. Hansı sözlərdə? Gəlin indi bu belə bir qaydanı yadımıza salaq uşaqla. Hər dəfə, hər bir sinifdə mən bunu izah edirəm, bir də istəyirəm ki, kim bilmirsə, əlbəttə ki, yenə qoşulanlarımız var və istəyirəm ki, onlar da bilsin. E, u, u, ya. Dörd saitdəki həm Bir səs verə bilər, hətta iki səs verə bilər. Bax, y hərfi i e deyə iki səs verə bilər. U hərfi i u, u hərfi i o ya da i a. Görürsünüzmü? Belə bir səs verir. Və bir səsdə verə bilər, amma öz səsin vermir. Yəni y hərfində amma e kimi səs verir. U hərfi u. U hərfi o kimi ya da a kimi. Niyə uşaqlar? İndi izahidim. Y, u, yo ya nə vaxt iki səs verə bilər? Nə vaxt iki səs verə bilər? Bu sözlərlə söz başlayırsa, bu hərflərlə söz başlayırsa. Bu hərflərlə söz başdadısa, deməli, məsələn belə bir söz yazaq. Məsələn yoş. Yo ilə başlayır. 2 hərf var. Neçə səsiniz var? Gəlin baxaq. Yo ilə başlayırsa qayda nömrə 1. Yo hərfi ilə, deməli bu hərflərlə başlayırsa söz əvvəlində varsa sözün, deməli iki səs. Necə olar? Yoş görürsünüzmü? Özünüz də tələffüz edəndə biz yoş deyirik. İ o kimi eşidilir. Deməli burada neçə? 2 hərf 3 səsi oldu. Görsünüzmü? Bu şəkildə. Deməli birinci qaydamız bu hərflərlə söz başlayırsa iki səs verə bilər. Düzdürmü? İkinci, məxki znak və tvördə znaqın yanında olarsa, məsələn belə bir söz götürək. Vyuqa, tufan, məsələn. Belə deyək də, boran deyək də bu şəkildə. Vyuqa. Görsünüzbə? Məxki znaqın yanında bizim yu hərfiniz var yu. Yəni yu-nun yanında qonşusu mərkiznəkvarsa ya da tvördiznəq olarsa, onda da iki səs verir. Deməli, burada yu hərfi görsəniz mi mərkiznəq var yanında var, deməli i u deyə iki səs verir burada. Və üçüncü qaydamız hansıdır? Bizim bu dörd hərfimiz qonşusu yanında sait olarsa. Uşaqlar, sait olarsa onda da 2 də nə, deməli səs verir bu hərif. Məsələn götürək bir belə bir sözü. Bayets. Bayets uşaqlar. Bayets sözü olarsa bu döyüşçü deməkdir. Döyüşçü deyəndə deməli görsünüz ki, e-nin e hərfinin yanında hansı var? O hərfi var. Bu da saitdir, deməli qonşusu sait olduğuna görə bu iki səs verə bilər. i e bayets döyüşçü deyir bu şəkildə. Aha. Sonra uşaqlar, nə vaxt indi bizdə bir səs verə bilər? Nə vaxt bu hərflər bir səs verir? Deməli, bir səs uşaqlar samitin yanında olarsa ya da samitin arasında olarsa. Məsələn, mod sözü olarsa, mod. Bal. Görsünüzmü? Yo o kimi oxunur onda bir səs verir, iki səs verə bilməz. Çünki ə, qonşusu samitdir. Yəni samitin yanında olarsa bir səs verir. E il kimi oxunur, yo o kimi, u u kimi, ya a kimi. Amma bu hərflərlə başlayırsa söz iki səs verir. Meq getvördiznaqın yanında olsa bu dörd hərf iki səs verə bilər. Və saitin yanında olsa bu dörd hərf əlbəttə ki iki səs verə bilər. Gəlin indi başlayaq. İndi bizə deyir ki, iki səs verən ə, hansı sözdədir? Bu hərflər harda iki səs verir? Hansı sözdədir? Gəlin baxaq uşaqlar. Deməli, samanda yoxdur. A, samaya. A, samaya elə biləm samandım. Samaya "ə" deyiriksə, əlbəttə ki samaya ya-ya baxırıq. Ya hərfi konşusu kimdir? Əlbəttə ki, saitdir. Deməli 2 səs verir burada. Ya necə olur? İ elə yazam. E-a verir də siniyə. Bu şəkildə. Birincisini tapdıq. Sonra mayo fikirlərin. Yo'nun yanında sait var demişik ki, sait varsa, əlbəttə ki, 2 səs verir. Düzdür. Minya yox, e də saitin samitin arasındadır və ya da samitə baxırıq görsən, onun qonşusu samitdir. Deməli bu söz lazım deyil bizə. Asabaya fikir verin, ya. Sayitin yanında. Deməli bu sözü götürürük. Qovariant, uşaqlar, görsünüzmü? Samitin arasındadır. Deməli bir səs verir. Ya necə oxunur orada? A kimi. Qovariant. Sonra время Yox, burdada Samitin yanında qonşuları Samitdir. Olmaz. Aha, yazıq. Ya ilə başdırır uşaqlar görsənizmi? Onda iki səs verir, düzdür. Nə deyə? Yox, Samitdir qonşuları. Stulya demişik ki, mərkiznə qolarsa bu hərflərin yanında deməli iki səs verir. Ya görsənizmi, burada iki səs verir. Zadaniye. Bəli, düzdür. Y-nin yanında qonşusu saitdir понять burada yo sametin arasındadır bu hərif aha učitela burdada yo uşaqlar gulyat burdada yoqdu fotoqrafiya düzdüm çünki yanın yanında i saitimiz var bogataya yanın yanında kim var əlbəttə ki a var ona görə də onu da seçirik sobytiye düzdü burada da y-nin yanında sait var ona görə. Svoyo burda da e ilə uşaqlar. Yi yo, əlbəttə ki, və yəhət yedən başdır. Ona görə 2 səs yerə bilər uşaqlar. Amma burada yox, çünki ə, sametin arasındadır. Bu şəkildə uşaqlar. Ə, qaydanı biləndən sonra sizin üçün heç çətin olmaz. Keçə indi növbəti biziyəm. 9-cu tapşırığımızda 9-da də nə iləməliyik? Докуза, напишите, как называют человека, который. Темели водит самолет. Чемды, самолету и Идан. иден, чемды. Опять-таки, пилот. Язрах пилот. Тушит пожар. Темели янганы, сондраны, чемды. Пожарный. Пожарный. Янганы, сендрян. Работает в больнице. Кто? Врач. Астахана, да? Преподает в школе. Мектабе. Чем? Альбертаки, де? Учитель язырах. Смаликаньерна. Учитель. Рисует картины. Чем? Альбертаки, раз мляры. Земля сам. Художник. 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 Строит дома и вляры до кир. Строитель. Строитель. Пущаки, да? Язырах. Ke çay 10-cu tapşırığımız uşaqlar. 10-cu tapşırıqda nə ilə mələy? Tam göstərə bildim sizə. Aha. Ondan sonra 10-də burda da ə, deyir ki, söz birləşmələrini düzgün şəkildə yazmalıyıq və sonra da onlarla cümlələr qurmalıyıq. Составьте словосочетание, словосочетанье söz birləşməsi. И напишите с ними предложения. Предложения da cümlələr qurum. Удивительный мир Гюзель Дунья. Интересное событие. Событие какое? Интересно. Сиз хамиде да, сонного да фикир вермелисынгиз а ки сфетин сонногуна. Да. Гюрсенгиз ми удивительный мир. Мир какой? Удивительный. Сора нужная книга. Школьный предмет. Предмет какой? Школьный. Художественная литература. Литература какая? Художественная. Келлингенды джумлялар курак шахлар. Так. А чака с кюдрю, Например, гале. Например, Язавки. пушаки. Удивительный мир, Дерися. Язавки а Книга. Книга это удивительный мир. Это удивительный. Удивительный мир. ədivətlə mir. Sonra, "İnteresnoye sobytiye", məsələn, deyək ki, "Dünən çox maraqlı bir ə, belə deyək də. Tak. Yazaq ki, məsələn, dünən bir maraqlı hadisə baş verdi" deyə belə yaza bilərik fikrə. Fikra proiskhodilo. Proiskhodilo. Ə Интересное событие. Интересное событие. Событие. Я опущатель, да я запелярий. Третье предложение. Нужная книга. Лазаму ламберг там Это нужная книга. Это нужная книга. Так, четвертое. Школьный предмет. Я люблю меселен захи Я люблю этот школьный предмет. Я люблю этот школьный предмет. Школьный предмет. Сумрада. Художественный Художественная литература. Меслен я заки. Меарим Мой друг любит. Любит. kitayt. Hudozhestvennuyu. Hudozhestvennuyu literaturu. Literaturu. Aha, mənim dostum, deməli, bədii kitabları ya da ədəbiyyatı xoşlayır, deyə sevir oxumağı. Bu şəkildə yaza bilərsən, uşaqlar. Keçə növbəti bizim 11-ci tapşırığımızdı. Gəlin baxaq. Elə mənbə kitabda yazım. Aha, deməli başqa qələm götürüb, bu yaxşı yazmır. Книга какая? Книга бахırıq uşaqlar, dediyim kimi. Deməli, sual veririk. Cinski рода aid desəm, ismimiz deməli sifətə hansı sual veririk? Какая. Какая. Məşkoy рода aid olsa isim, какой. какое. Среднее рода айт олса какое. Вя множественное число чамда да олса какие. Я сол верю шахлар. Бону да, кайда дептерами за язу, ядны за да, Книга какая. Книга, чунки книга кадан джинс найти. айнан битер. Книга какая нужная. Демели нужная олур. чувство какое чувство безда хис суси хис demək istəyirsə, чувство sredni roda a ilə düzdürmü o ilə bitir. Yəni bunu da yanınızda saxlayın ki, sredni roda olanda u, e və yo ilə bitən, muskur rod samitlə bitən, женский роду a ya və ya yağ kimi. Hər dəfə də deyirəm, uşaqlar, siz biləsiniz. Bu şəkildə. Aha. Deməli, зал А, чувство какое, демали, бильдишки средний род, ве какое дереки особое. Особое. Вот особое дерье, особое дерье, вам есть смайлик, Зал какой? Читальный. Читальный. Шкаф какой? Чунки шкаф отчительный, демали, какой суалан верий? Книжный. Книжный. Бұны селерек бұрдан. Выставка какая интересная ая? Бұны лапуы лазым дейді. Мир какой удивительный? Демәли, бұны селерек. Вә, бурда енді ушақлар. Бақырсыңыз кем? Бұрда жәнді веріліпсі, тәк халда веріліпсі, бұрда да жәнді веріліпсі. Книги. Множественный китоплар. Книги какие нужные? Те? Давай Чувства какие особые. Залы какие читальные. Шкафы какие книжные? Те? Давай Выставки какие интересные? Те?

diye biz sual veririk belə uşaqlar. Və keçə indi 12-də, 12-də də yazılıb burada da ə, bilmirəm də şifahi şəkildə də deyə bilərəm, yaz da bilərik. Məsələn, deyir ki, напишите о вашем посещении библиотеки. Kitabxanaya gedişinizi də, getməyinizi yazın. Gəlin bir iki cümlə də yazaq. Ola bilər sizə bunu tapşırıq kimə də verəllər. Так, məsələn, bu şəkildə yaza bilərik. Məsələn, ya очень люблю посещать библиотеку. Mən çox sevirəm kitabxanalarda ya очень кэтмәй, yəni. Ya очень люблю посещать библиотеку. Библиотеке məsələn yaza bilərik. Yaza bilərik ki, orada çox çoxlu maraqlı bir kitablar var. Tam bunu qə там много интересных интересных книг. Значит, интересна книг я забираю. Э, مثلا я забираю, что э, на kitab alanda orada kitabxanacı neyir? Albatta ki mənə adamə formula yazır, belə yazaxdı. Когда я беру книгу домой, когда я беру книгу домой и да гютрен, альбета кибизи, инвана мазы, адам мазы, херши, демели, формуляр язылыр. Когда я беру книгу домой, то библиотекарь, то библиотекарь записывает, записывает мои данные. данные в формуляр формуляр вяда ага формуляр по şəkildə yaza bilərsiniz ondan sonra amma elə kitablar var əlbəttə ki onları ancaq biz orada oxuya bilərik aha onu da yaza bilərik tak məsəl yazaq ki no jest ценные книги no есть ценные книги, книги, которые можно которые можно можно читать читать только в библиотеке. библиотеки библиотеки библиотеки. Да? Yeah, yeah, Я библиотека. Библиотека. Это удивительный мир книг. Это удивительный мир книг. Ну, да? Я забеляю. Саулун, Гюршари Шахлар.